Hamımız dadlı yeməyi sevirik. Lakin bu dadlı yeməklər, xüsusən də şirin və turş qidalar dişlərimizə təsirsiz ötüşmür. Odur ki, yeməyi sevdiyimiz kimi dişlərimizə sevməli, qayğı göstərməliyik ki, onların sağlamlığı uzun müddətli olsun. Bunlardan ən vacibi dişlərimizi mütəmadi fırçalamaqdır. Dişləri fırçaladığımız zaman birinci yumuşaq diş fırçası seçməliyik. İkinci isə əsas şərt istifadə etdiyimiz pasta florlu pasta olmalıdır. Dişləri 45 dərəcə buzaq altında diş ətlərindən dişlərin kəsici kənarına doğru bax bu vəziyyətdə praktik olaraq dişlərimizi fırçalamalıyıq hər iki tərəfin. Sonra həmçinin dişlərimizin içəri səthin içəri səthləri də fırçalanmalıdır. Bir də çeynəmə səthləri də bu vəziyyətdə fırçalanmalıdır. Xoş bir təbəssümdə belə bəyaz dişlərin rolu böyükdür. Bəzən isə insanlar kimyəvi tərkibli vasitələrlə dişlərini ağartmağa çalışırlar. Pasiyentlər çoxu bəzən mənşəyi bilinməyən bir yerdən diş ağarıcılarını alırlar. Bu zaman isə dişin bu istifadə edirlər. Dişlərin elə pasiyentlərimiz hal-hazırda çoxdur. Dişlərin mina qatında eroziya əmələ gəlir, yəni aşınma olur və buna bağlı olaraq daha ağ diş istəyirlər. Əslində dişlərin rəngi daha çox dəyişir, tüntləşir və nəticədə dişlərin kariyoz boşluğu əmələ gəlməsinə, sonda isə dişlərin itirilməsinə də səbəb olur. Sağlam və təmiz nəfəs isə yalnız özümüz üçün deyil, ətrafımızdakı insanlar üçün də vacibdir. Ağız oxu əsasən diş çürüklü, ağızda kariyoz boşluq varsa, dişlərimizdə çürük varsa, diş ətində iltihab varsa və dişlər düzənli təmizlənmirsə, qida qalıqlarına bağlı olur. Və yaxud da qida borusu ilə bağlı ola bilər, mədədə, bağırsaqda olan bir problemdən ola bilər. İlk öncə bunun səbəbini bilib, səbəbin aradan götürmək lazımdır. Ev şəraitində biz duzlu su qarqara məsləhət gördük. İkinci şalfey, palıd qabığı, yəni təbii bitiş tərkiblərini dəmləməsi ilə ağız boşluğunun sanasiyasını həyata keçirmək olar. Onu da qeyd edək ki, bütün orqanlarımız bir-biri ilə əlaqəlidir. Ağız və dişə düzgün qulluq edilmədikdə dişlərimizdə yaranan xəstəliklər digər orqanlara da təsir göstərə bilər. Həyata və insanlara gülümsəmək arzusu ilə.